Her vaxtınız xeyirli, uğurlu olsun dostlar. Deyirlər danışarkən elə danış ki, dostlarını düşmən, düşmənlərini dost etməyəsən. Bəs biz ünsiyyət qurarkən nəyə diqqət etməliyik? Ümumiyyətlə, ünsiyyətin sirləri nələrdir? Bax, bu mövzu əsnasında bugünkü qonaqlarımız bizə daha ətraflı danışacaqlar. İstərdim elə qonaqlarımızı təqdim edeyim sizə. Mənim gözəl, sevimli həmkarım, aparıcı, jurnalist Sevda xanım Elay. Xoş gəlmisiniz. Digər qonağımız, Ədəbiyyat və Dillər Kafedrasının əsas müəllimi, gənc doktorant Elnura xanım Əhmədova. Xoş gəlmisiniz. Necəsiz? Sevda xanım, buyurun. Salamlayıram hər birinizi, həm auditoriyada əyləşənləri, həm aparıcı dəvət elədiyinizə görə çox sağ olun, təşəkkür edirəm. Dəvətinizə görə təşəkkür edirəm, minnətdaram, çox sağ olun. Elnura xanım, siz necəsiz? Xoş gəlmisiniz. Bir daha. Biz də sizi xoş gördük, salamlayırıq sizi. Auditoriyada oturan gəncləri salamlayırıq, minnətdarıq. Ümid edirik ki, bu verilişimiz ürəyimiz istəyən kimi pozitiv ruhda keçəcək. İnşallah, çünki biz də elə planlaşdırmışıq və əziz tamaşaçılarımız, bu günləri bizi burada diqqətlə izləyən auditoriyamız da var. Sizi də xoş gördük. İstərdim elə bu əhval-ruhiyyədə özümüzü bir alqışlayaq. Xoş gəlmisiniz bir daha. Əziz və dəyərli qonaqlarımız, keçək mövzumuza və suallarımıza. Ünsiyyət nədir? Sevda xanım, Elnura xanım icazəsi ilə birinci sizdən başlayardıq. Buyurun. Çox sağ olun, mənə söz verdiyiniz üçün çox maraqlı bir mövzuya toxunmuşsunuz. Doğrudan da bugün cəmiyyətdə ən vacib elementlərdən biridir ünsiyyət, insanların bir-biri ilə anlaşması üçün çox vacib bir məsələdir. Mən deyərdim ki, ünsiyyət qurmazdan öncə insanlar bir-birini jestlərlə, yəni bədən dili ilə tamamlayırlar. Yəni ki, əgər biz pozitiv insanla rastlaşırıqsa, onun mimikasına baxırıqsa, ondan müsbət enerji alırıqsa, xoş bir təbəssüm görürüksə, o insanla daha tez ünsiyyətə girməyə, yəni istəyirik, düzdürmü? Və yaxud da əgər biz evdən çıxarkən qarşımıza çıxan bir insan qaşqabaqlı olursa, bizi bir acıqlı baxışla süzürsə, biz o insandan qaçırıq, ünsiyyətdən qaçırıq. Yəni ona görə də ünsiyyətin ilk öncə jestlər, mimika və ondan sonra dil danışıq gəlir. Ünsiyyətdə ən vacib məsələ ilk öncə bədən dilidirsə, davranışdırsa, sonra gəlir danışıq. Deyir bir insanı geyiminə görə qarşılayarlar, danışığına görə yola salarlar, davranışına görə yola salarlar. İki insan deməli təsəvvür eləyin. İki insanla tanış olmuşsunuz. Biri nimdaş geyimdədir, amma üzündə təbəssüm var. Tanımadığınız insandır. Biri şık geyinib, çox qəşəng görünür, çox qəşəng geyinib, amma üzündən acıqlı qaşqabaq tökülür, acıqlıdır. Siz hansı biri ilə ünsiyyət qurmağa can atacaqsınız? İçinizdəki o daxili mənəniz sizi hansı tərəfə çəkəcək? Nimdaş geyimli olsa da o gülümsəyən insana. Çünki insan insanla hələ tanış olmadığın bir insanla ancaq o vaxt yəni ünsiyyətə can atırsan ki, ondan bir xoş sifət görürsən, Bəli. xoş mimika görürsən. Doğru. Buna görə də biz hər birimiz çalışmalıyıq ki, ətrafdakı insanlara pozitiv enerji ötürək. Çox sağ olun, təşəkkür edirik Sevda xanım. Çox gözəl fikirləri idi. Elnur xanım, sizin də fikirlərinizi dinləyək. Ünsiyyət nədir ümumiyyətlə? Ünsiyyət nədir? Cümlətini birinci olaraq psixolinqvistika elmi ilə başlayacağım. Psixolinqvistika elmində belə bir fikir var ki, lüğət ehtiyatının zənginliyi birbaşa düşüncənin inkişafına xidmət edir. Ünsiyyətin də indiki qarşındakını çatdıra bilməyin, düzgün şəkildə çatdıra bilməyin üçün birinci o zənginliyin bazanın yerində olmasıdır. Yetəri qədər yerində olmasıdır. Bu da psixolinqvistika elminin birinci əsas şərtidir ki, hər hansı bir gəncin, hər hansı bir insanın fikirlərini auditoriyada, adi məişət həyatımızda və rəsmi əlaqələrdə çatdıra bilmək üçün lüğət ehtiyatı zəngin olmalıdır. Bəli. Bunun için de biz ne eləməliyik? Müasir gənclik olaraq daim bədii ədəbiyyata meyil etmək. Həmçinin kütləvi informasiya vasitələrindən düzgün şəkildə istifadə etmək. Bütün bunlar vəhdətdə bizim ünsiyyətimizin daha elmi, daha sosial-siyasi yeri gəldikdə sosial-siyasi
mövqedən çıxış etməyimizə, hər hansı bir məsələdə fikir mübadiləsi apara bilməyimizə xidmət edəcək. Əsas budur. Və indi kurikulumla gələn yeni nəsil gənc dərsliklərə baxsaq, görərik ki, hər bir sinif dərsliyində bu lüğət ehtiyatının zənginliyinə xidmətlə bağlı müəyyən qədər sözlər verilir. Yaş səviyyəsinə uyğun olaraq. Demək, burada mənə nəticə gəlmək olur ki, gənclərimiz də bilsin ki, bu sahədə dövlət xüsusi xidmətlər görür. Aşağı siniflərdən başlayaraq, yaş səviyyəsinə uyğun olaraq lüğət ehtiyatının zənginləşdirilməsi ilə bağlı müvafiq qədər sözlər öz əksini tapır orada, izahlı şəkildə, izahlı lüğətlərdə. Bu da nədə əsaslanır? Gənc nəslin söz ehtiyatının zənginləşməsinə. Bizim bu yaşadığımız problemin həllini ortadan qaldırmağa. İnşallah ki, biz hamımız bu sahədə çalışmalıyıq, elmi kütləvi ədəbiyyatlara müraciət etməliyik. Bu qədər. Biz də sizin fikirlərinizlə razıyıq. Təşəkkür edirik bu dəyərli fikirlərinizə, sözlərinizə görə və digər sualımıza keçək. Ünsiyyət qabiliyyəti yaxşı olarsa, biz nələri əldə etmiş olarıq? Elə sizdən başlayaq, Sevdə xanım. Buyurun. Təşəkkür edirəm. Yenə də çox maraqlı bir mövzuya toxunduq. Yəqin ki, bu barədə gənclərin də fikri olacaq. Mənim üçün mən gənclərin fikirlərini bilmək maraqlıdır. Mən istəyirəm. Görürəm, hamısının ürəyi doludur sözünə. Yox, tamam. Mən deyim, əgər istəyirsinizsə, yəni danışmaq istəyən varsa buyursun, amma mən əgər icazə verirsinizsə, mən deyim. Bilirsiniz, bir insan neçə dil bilirsə, bir o qədər sayda insandır. Yəni, əgər biz öz ana dilimizi mükəmməl biliriksə, bu çox gözəldir. Həm də eyni zamanda biz başqa dilləri də bilməliyik. Niyə? Başqa millətlərin, başqa xalqların, başqa ölkələrin vətəndaşları ilə rahat anlaşmaq üçün, rahat ünsiyyət qurmaq üçün. Bu çox vacibdir. Əgər biz ölkədən kənara çıxırıqsa, artıq başqa ölkələrin ərazisinə keçiriksə, başlayırıq beynəlxalq dillərdə danışmağa. Beynəlxalq dillərdən ən birincisi ingilis dilidir, ikinci yerdə gəlir. İspan dili, sonra gəlir alman dili, fransız, rus və yaxud da başqa dillər. Yəni, kim nə qədər sayda çox dil bilərsə, bir o qədər sayda insandır. Əgər biz öz ana dilimizi biliriksə, biz öz ölkəmizin insanları ilə çox rahat anlaşırıq. Əgər başqa dilləri biliriksə, artıq o ölkənin insanları ilə rahat anlaşırıq. Buna görə də dil bilərkən, bu, həm də kariyeranın yüksəlməsinə çox böyük töhfə verir. Niyə? Özünüzü bir sahibkarın yerində qoyun, işə götürmək istədiyiniz iki gənc sizə müraciət eləyib. Biri yazır ki, mən bir dil bilirəm, biri yazır ki, mən üç dil bilirəm. Hansını işə alarsınız? Ay, sağ ol. Ona görə ki, həm də sahibkar, həm də beynəlxalq əlaqələr qurmaq üçün ona lazımdır ki, daha çox dil bilgisi olan bir insan olsun. Ünsiyyətdə dil bilgisi çox vacib amildir və bu həm də kariyeranın, insanın işdə yüksəlməsinin, inkişafının təkan vermiş bir şeydir, yəni təkan verən bir haldır. Buyurun, aha, sözünüz var mı? Buyurun, Elnur Axan. Mədəniyyət dedi ki, hər bir dil bir mədəniyyətdir. Mədəniyyətdir fikrini açmaq istəyirəm mən. Yəni, bir dili bilmək, bir xalqın mədəniyyətini bilmək deməkdir. Çünki hər bir xalqın dili onun milli təfəkkürünün ifadəsidir. Milli təfəkkür, biz o dili, hər ingilis dilini, fransız dilini bilmədən o xalqın milli təfəkkürünə o dərəcədə bələd ola bilmirik. Çünki elə lüğətlərdə, dildə elə sözlər var ki, məsələn, frazemlər deyək də, onlar başqa dilə tərcümə oluna bilmir. Tərcümə oluna bilmədikdə biz onu hərfi tərcümədən anlaya bilmirik. Demək, bir dil, bir mədəniyyət. Fikri öz təsdiqini tapır. Bəli, çox doğru razılaşıram fikirlərinizlə. Əziz dostlarımız, gənc dostlarımız varmı sözünüz, fikriniz? Buyurun. Mən Fidan Quliyeva, Bakı Dövlət Universitetini bitirmişəm, könüllüyəm hal-hazırda, Asan Xidmət Mərkəzində könüllü kimi fəaliyyət göstərirəm. Sualınıza cavab olaraq gəldikdə isə, xanım bayaq vurguladı, bədən dili deyə bir şey var. Yəni, onlar ilk öncə bizə ünsiyyət quraraq nə verə bilər? Ünsiyyət lap dili bilməsək, hər hansı bir dili bilməsək, tutaq ən azı bir dil bilirik. Ən azı necə başa salım, insan münasibətlərindən düzgün istifadə eləyərək, qarşındakinin psixologiyasını düzgün tuta bilərək, ən azı özünün belə deyək, söz bazasının çox olması ilə həm də
biraz komplekslerden uzaq olmasıyla insanlar eğer düzgün ünsiyyət qura bilərlərsə, məncə çox şeyə nail ola bilərlər. Həm iş kariyer baxımından, həm də digər baxımından. Digər məsələyə gəldikdə isə xanım vurğuladı, bir dil bir mədəniyyətdir. Məncə insan özünü inkişaf elətdirmək baxımından ünsiyyət nöqteyi nəzərindən götürürəm. Əgər dillərə üstünlük verə biləcəksə, həmin dil xalqın ədəbiyyatını, həmin xalqın mədəniyyətini də özündə birləşdirəcək və multikulturalizm deyə bir şey var ki, həmin insan özündə multikulturalizmin belə deyək ki, bir növ elə bir göz önündə olan əsas nümunəsi olacaqdır. Çünki biz öyrəndiyimiz və bizə qatılan həmin dəyərlər, həmin dilləri öyrənərkən həmin dəyərlər əsasında biz həmin xalqları, həmin ölkələri bir növ ekskursiya etmiş oluruq və beləliklə də özümüzü daha çox inkişaf elətdirib cəmiyyətə təqdim eləmə şansımız daha çox olur. Təşəkkür edirik fikirlərinizə görə. Var mı sualınız ya fikriniz? Özünüzü təqdim edin. Məmmədov Hacı Əhməd. Quba Regional Asan Xidmət Mərkəzində könüllü kimi fəaliyyət göstərirəm. Belə bir sual vermək istəyirəm. Götürək ki, hər hansı bir iki gəncdir. Biri aktiv həyat tərzi sürüb, digərisi pasiv həyat tərzi. Yəni ki, biri sırf olaraq sosial şəbəkələrdən nə isə məlumat əldə etmək üçün istifadə edir, çoxlu mütaliə edir. Digəri isə sadəcə olaraq sosial şəbəkələrdən kimisə izləyir və yaxud da ki, evdə oturub bütün gün hər hansı bir seriala baxır. Yəni ki, vaxtını səmərəli istifadə eləmir. Onlar görüşərsən, onların arasında aha, nə dərəcədə bir dialoq yarana bilər? Maraqlı sualdır, çox maraqlı sualdır. Mən elə virtual ünsiyyətlə bağlı danışacaq idim. Gəncimiz o sualı verdi. Virtual ünsiyyətlə real ünsiyyətdə fərq var da, bilirsiniz. İnsanlar virtualda daha rahat ünsiyyətə girə bilirlər, çünki bir-birini görmürlər. Göz gözün içində baxa bilmir, oradakı o mimikanı görmür, səmimiyyəti görmür. Bilmir ki, o virtualda yazan insan hansı fikirlə, hansı mimikayla yazır ona, düzdürmü? Ona görə də əsasən canlı ünsiyyətə daha çox can atılmalıdır. Virtual ünsiyyət bir məqamdır. Sizin dediyiniz gənclərin arasında fərq olacaq. Nədədir fərq? O film izləyən də nələrsə öyrənir. Elə bilməyin ki, film izləmək, yəni mən söhbət filmlərdən gedir. Yəni o qurama seriallar ki, var ki, biz baxmırıq, sevmirik, onlardan danışmıram. Yəni ciddi filmlərə baxırsa, filmlər özləri də kitablardan götürülən ssenari əsasında hazırlanır, çəkilir və hər filmdən mütləq şəkildə nəsə öyrənirsən. Əgər bir insan danışanda ondan nəsə öyrənmirsinizsə, ona qulaq asmayın. Yəni, mən bunu həmişə tövsiyə edirəm, Facebookda da yazıram. Əgər qarşındakı insandan danışarkən nəsə yeni bir şey öyrənə bilmirsinizsə, o insanla yəni ki, söhbət eləməyin mənası yoxdur. Yəni, söhbət eləyəcəksiniz, vaxtınız itəcək boş yerə. Ona görə də film izləyən insan da nəsə öyrənir. Bir də var, dediniz ki, sosial şəbəkələrdə aktivdir, o da internetdən nəsə öyrənir. Düzdür də, belə dediniz. Yəni ki, biri sosial şəbəkələrin sırf olaraq hər hansı məlumat əldə etmək üçün öyrənir və plus da ki, hər hansı mütaliələr, kitab oxuyur, əsərlər oxuyur, digər isə filmə baxır. Filmləri, yəni seriallar, hansı gündəmi zəbt eləyən seriallar. Gündəmi zəbt eləyən seriallara mən baxmadığıma görə sevmirəm və baxmıram, ona görə də qəbul eləmirəm. Amma səviyyəli olarsa, orada mən nəsə öyrənərəmsə, yeni bilgi öyrənərəmsə, maariflənərəmsə, baxaram böyük məmnuniyyətlə. Onların söhbətində böyük təzad olacaq. Və o gündəlik pasiv həyat keçirən insan, aktiv həyat keçirən insandan nələrsə öyrənəcək. Əgər o aktiv həyat keçirən insan, o pasiv həyat keçirən gəncə nəsə öyrədirsə, onun özü gözəl bir şeydir. Bilgini paylaşmaq deyilən bir mədəniyyət var. Bildiyimiz bilgini biz özümüzlə qəbrə aparmalı deyilik ki, paylaşmalıyıq, düzdürmü? Mən öyrənirəm, istəyərəm ki, ətrafımdakılar da onu bilsinlər, xəbərdar olsunlar da, düzdür. Sabah bəlkə mən başıma bir hadisə gələcək, mən olmayacam həyatda. Niyə bilgimi paylaşmayayım ki? Bilgi paylaşımı çox gözəl bir şeydir. Təbii, onların arasında fərq olacaq. Və o aktiv gənc ətrafını daha aktiv, özü kimi aktiv gənclərlə ünsiyyəti qursa daha münasib olar. Məncə, amma eyni zamanda o birini də inkişaf elətdirmək lazımdır. Onu saxlamaq lazım deyil ki, quyuda qalsın. Ya onu da çalışmalısınız ki, o psixoloji durumdan çıxarasınız ki, o da qoşulsun sizə, aktiv olsun sizin kimi, internet dəryadır. İnternet okeandır, internetdən hər şey öyrənmək olar. Yəni, gözəl mənada, bilgi baxımından çox şey öyrənmək olur. Mən özüm bütün günü oradan ancaq nəsə öyrənirəm. Yəni, YouTube-da var çoxlu videolar, başqa dillərdən tərcümələr eləyirsən, öyrənirsən. Və buna görə də çalışmalıdır ki, o gəncə kömək eləsin ki, o da o çıxsın o pasiv həyat tərzindən.
Bəli, çox gözəl vurğuladınız. Mən dediyim bu qarşılaşma çox gözəl bir qarşılaşmadır ki, hansı ki o mütaliəsi qəşəng olan, yaxşı olan, məsələn bilirsə, çalışır ki, ona nəsə öyrətsin. Çünki bizim belə bir şey var. Nəyisə biliriksə bir sual verilərkən bilməyən insan sakit durur, bilən insan öz istir o dağıtılsın, öz belə lordu da desək cavab verir. Ancaq bilməyən insan o danışdığı maraqlı gəlmir. O tuta bilmir ki, o nədən danışır. Ancaq o beynindəkilər nədir? Görürsən, bugün axşam serialda nə olacaq? Belə bir şeylərdir. Sırf yəni biz gənclər üçün bugün nə etməliyik ki, ən azından istər sosial şəbəkələrdən, istər televiziyadan nə üçün əldə etmək üçün, öyrənmək üçün istifadə etsin. Yəni bunun üçün bizə yetəri qədər verilişlər mi lazımdır mı, yoxsa maarifləndirmə tədbirlər mi keçməliyik, nə lazımdır yəni bunun üçün sırf? Yəni, təbiətin bu bəxşindən, ünsiyyət qurmaq qabiliyyətindən məhrum olan insanlar nə etməlidir? Birinci növbədə, yəni bu məktəbdə mi başlamalı təbii ki? Məktəb dövründən, yəni ki, belə bir söz var da, binə necə qoyulsa elə gedir. Sırf məktəb dövründən başlamalı, yəni bunun üçün bizim də üzərimizə düzdür, böyük bir məsuliyyətdir ki, yəni biz bunun üçün nə etməliyik? Bu maarifləndirmə işi ilə bağlı müntəzəm olaraq biz toplantılar olur, gənclər universitetlərdə də olur, hər zaman maarifləndirmə işi həyata keçirilir. Sadəcə belə bir şey var da, hər kəs özünə uyğun olan qədər götürür oradan informasiyasını. Özünə lazım olan qədər. O dediyiniz daha çox mütaliələnmiş olan gənc, o onun mənəvi keyfiyyətindən, paylaşım qabiliyyətinin nə dərəcədə olmağından asılı olaraq digər şəxsi daha çox mütaliəyə çəkə də bilər. Amma bütün güc fərdin özündən asılıdır, fərdi keyfiyyətlərindən asılıdır. Yəni, ya bir adi bir şeydir, belə bir şey deyəcəm sizə. Video çarxa baxırıq dini mövzuda, ibrətamiz. İki insan baxır, biri yaxşı olan elə təkrar mənə elə gəlir ki, təkrarına yaxşıları götürür. Mənəvi keyfiyyətçi kəsad olan insan ötür keçir yanından, heç baxmır. Onu ora cəlb etmək, yəni o qədər də asan bir şey deyil. Bunun üçün. Mən dili və sən, bir Azərbaycanın da belə bir şey var. Mən dilindən yox, sən dilindən istifadə etmək. Bax, o dildən istifadə etməyə çalışmalıyıq. O dil haqqında danışardınız biraz. Bunu sən, belə deyək, uşaq evə gec gəlir, valideyn onu da anlamamalıdır ki, niyə gec gəldin? Valideyn deməlidir ki, mən dilin əsasən, əziz evladım, gözəl balam, övladına xitab edəcək formada. Sənin evə gəlməməyindən mən çox narahat oldum, təzyiqim qalxdı. Bu tip səbəblər. Bu oldu mən dilindən ya sən dilindən istifadə etmək. Biz də mütaliə edən şəxs, mütaliə etməyənə gəl oxu. Mən kitabı, bax bu səhifəni oxu, mən oxudum, mən qabağa getdim, bu sözü bildim şəklində deyil. Əsərin oxuduğu hər hansı bir, sevdiyi bir romandan bir sitat gətirib, ona çatdırmasın ki, o informasiyanı ötürməməlidir ona ki, yəni, mən bunu sənə deyirəm, oxu deyə. Sevdim, sənə nə də paylaşdım yanaşması ilə deməlidir ki, bu onda mən dili, sən dili dediyimiz anlayışdan istifadə etmiş o formada onu dəvət eləmək. Elmə, təhsilə, informasiyaya, belə deyək, haqq yoluna. Çox sağ olun, təşəkkür edirəm. Mənim xüsusi sualım Sevda xanımadır. Sevda xanım, siz tez-tez xarici ölkələrdə olursunuz və oranın gəncləri ilə də ünsiyyətdə olursunuz. Öz ölkəmizin gəncləri ilə də ünsiyyətdə olursunuz. Bizim gənclərlə, xarici vətəndaş gənclərin ünsiyyətlərində fərq nə kim dərəcədədir? Yəni, yaxşı, pis? Təşəkkür edirəm. Orada xarici ölkələrdə gənclərin ünsiyyət qurması çox asandır. Onlarda yəni, bir-birinlə problem söhbəti yoxdur ki, nə deyəcəklər, nə danışacaqlar. Ümumiyyətlə, onlarda o anlayış yoxdur da, yəni, çox rahat ünsiyyət qura bilirlər. Yəni ki, bizim gənclərin içərisində əgər xarici ölkələrdə olanlar varsa, yəni bunu müşahidə edirlər, asanlıqla müşahidə edirlər. Yəni ən azından qonşu Gürcüstana və yaxud da Türkiyə gedəndə görürsünüz ki, onlar çox rahatlıqla, çox asanlıqla bir-birindən dil tapırlar, ünsiyyət qururlar, anlaşırlar. Bizdə çəkingənlik var, utancaqlıq var. Yəni bu başqa bir şeydən əmələ gəlmir. Sırf utancaqlıqdan irəli gəlir. Bizim gənclərimiz gözəl gənclərdir. İnkişaf eləmiş, savadlı, bilikli, ağıllı gənclərdir. Yəni çox gözəl gəncliyimiz yetişib. Hamısı neçə dil bilir, yəni ki, bu çox gözəldir. Amma ki, məsələn, o ünsiyyətdə o utancaqlıq var. Çəkingənlik var. Mən bunu eləsən nə deyərlər söhbəti var. O xarici gənclərdə yoxdur o bir şey. Elə bir şeylər yoxdur. Yəni onlarda o anlayış yoxdur. Yəni onu mən müşahidə eləmişəm. Desən sual var gəncimizin. Buyurun. Düz qeyd elədi ki, xanım, bizdə bir çətinlik niyə görədir? Bizim bir baxışımız deyilən bir şey var. Biz hər hansı bir əks cinsin nümayəndəsi xanım ilə münasibət qurmaq istəyərkən
avtomatik olaraq sağa sola baxırıq ki, kimsə bizə baxır, yoxsa yox. Çünki hamı fikirləşir, görürsən ona nə dedi. Ona görə bizim problemimiz odur ki, bizim baxışımız var. Bizim kim nə deyər söhbəti bəxs qeyd elədi ki, hamı elə bir ki, xanıma bir söz sor, bəlkə biz ondan saat soruşa bilərik, bəyək hansı bir yolu soruşa bilərik, digər bir şey soruşa bilərik. Biz yaxınlaşarkən avtomatik bizim sağımızda, solumuzda olanlar çevrilib baxırıq ki, görürsən ona nə dedi. Hətta çox vaxt birisi biraz söhbət belə deyir, bir iki dəqiqə davam edərsə, yanından gəlib asılsız keçirlər, görürsən bu mövzu nədəndir, onu bilmək üçün. Yəni bizdə çox çətin bir sinir görürlər, utancaqlıq deyil, sadəcə biz belə deyir, qorxuruq. Öz vətəndaşımız ilə, öz ölkəmizdə söhbət eləməyə qorxuruq. Həqiqətən bu böyük faizədir, belə demək olar. Çünki insan öz ölkəsində, ancaq biz başqa bir, xanım bəy qeyd etdi ki, başqa bir dövlətə gedəndə, ölkəyə gedəndə, orada çox rahatlıqla, hətta qızla oğlan dostu yan-yanaşı durarkən, biz onlara yaxınlaşıb, hər bir şey soruşanda, oğlan durur, xanım cavab verir. Ancaq bizdə isə bu mümkünsüzdür. Niyə görə? Kimsə nə deyər? O kimdirsə, həmin kim? O kim kimi bilmir kimsə. O kim nedir, kimsə nə deyər? O zaman mən belə bir sual verim qonaqlarımıza və eyni zamanda əziz auditoriya sizə. Biz bu çətinliyi aradan qaldırmaq üçün nə etməliyik? Suala cavab vermədən biz ola bilər qorxduğumuz tərəflər var, amma biz millət olaraq çox istiqanlıyıq və burada gəncin bəzən qatılmadım hansı baxımdan deyirəm. Deyir ki, o komplekslər olan tərəflər olur, var. Öncə bir fikir edeyim. Bir dəfə magistr oxuduğumuz müddətdə mən müəllimimə sual vermişdim ki, müəllim, bəs bizim gənclərdən xarici ölkədə olmuşsunuz, auditoriyaya girmişsiniz, fərq nədir? Müəllimim belə bir cavab verdi ki, fərq odur ki, təhsil elmi baxımından deyə bilmərəm. Bizim gənclərimiz heç də geri qalmırlar, amma doğrudan da özünü təqdim etmə baxımından bizim gənclər bu baxımdan geri qalır. Bu da komplekslərdən mi qaynaqlanır, yetişdirilmə şəklimizdən mi qaynaqlanır? Yəni, bəlkə də millət olaraq xarakterimiz, biz biraz daha çox rəsmi konsertlərə getsək, bu hər zaman efirlərimizdə də müzakirə olunur ki, konsertlərə gedirik, görsən, məşhur ulduz oxuyur, əyləndirməyə çalışır, amma izləyicilər donmuş vəziyyətdə, sanki konsertdə deyil, konfransda məruzə dinləyir şəklindədir. Gəldi ki, fikrə ki, danışmağa qorxuruq, amma bizim millət qədər bir-birinə yaxın, istiqanlı yanaşan, fikrini deyən o dediyimiz məsələyə gəlincə, o bizim qadın-kişi məsələsində ola bilər. Yəni, gənclikdə hər hansı bir oğlanın qıza yaxınlaşmasından çəkinə bilər. Yəni, amma müəyyən bir təbəqə bu barədə düşünmürəm. Bəli, mən onu qeyd elədim yəni. Biz yəni, hər hansı bir xaricdən gələnlər, hər hansı soruşanda ki, bizim ölkəmiz barədə deyilər, çox qonaqpərvərdir, o heç, sözsüz. Yəni, biz qarşı cinsin olaraq, yəni xanım və bəy olaraq söhbət eləmək, yəni onu qorxuruq, çəkinirik. Çünki kim nə deyər baxışı var. Ancaq ümumilikdə götürəndə biz əlbəttə ki, bir çox ölkələrdən qonaqpərvərliyimizə görə çox öndəyik. Yəni, onları tək biz yox, digər ölkələrdən gələnlərdir bizə yəni söyləyirlər. Keçən günlərdə türklərin bir efirində, efir yadımda deyil, Azərbaycanda yaşayan qonaq, Azərbaycanlı şəxslə ailə qurmuş, özünün, belə başa düşdüm ki, fiziki qüsurlu uşağı olub. Bakıda deyir, mən Bakıda qaldığım müddətdə oranı çox sevirəm. Niyə çox sevirəm? Çünki deyir, bulvarda gəzdiyimiz vaxt tanımadığımız bir şəxs qadın, hər hansı bir vətəndaş bizi tanımadan uşağıma yaxınlaşıb deyir ki, qurban olar xala sənə öpüb, əzizləyib qucaqlamağa baxımından. Yəni, orada mənim uşağımı yetişdirməyim daha rahatdır mənə. Bizim qardaş ölkənin, Azərbaycanda yaşamış qardaş ölkənin vətənimizdə bulvarda, belə deyək, kütlənin gəzdiyi hər bir təbəqədən vətəndaş var həmin ərazidə də bulvarımızda, milli bulvarımızda. O fikri bunu təsdiqlədi ki, yəni o qədər də çəkinmirik və o gənc nəslinin əks cinslə bağlı olan münasibətində ola bilər hardasa. Onu zaman-zaman aşmağa çalışmalıyıq hamımız bir yerdə. Çünki biz bir ölkənin, bir dövlətin vətəndaşlarıyıq. Gender bərabərliyi deyilən bir şey var. Bizdən asılıdır. Ünsiyyət həm də yenə gəlir, bu da dayanır, söykənir ünsiyyətə. Mövzumuzdan, elə mövzumuzun tam yerində düşdü də bu söhbət. Yenə ünsiyyət sənin ona insana yanaşma şəklin. Sən ona hansı şəkildə yanaşmısan? Qarşı tərəfdən keçən, müraciət elədiyin şəxs sənin ünsiyyətindən mənfi təsirlənməyəcəksə, kənardan ötən şəxs də buna mənfi yanaşmayacaq. Elə deyilmi? Bəli. Mən elə düşünürəm, əgər sən ona özvü təqdim edərkən niyyətində, niyyətin ağlığı və qaralığı var. Ağ niyyətli olub, sadəcə vətəndaş olaraq müraciət edib, hər hansı bir söz soruşmaqlı olduğu, yəni o informasiyanı, bədən dili dediyimiz
vasitə ilə, cümlə strukturu ilə düzgün çatdırsaz, belə bir problem yaşanmayacaq, heç həmin şəxs də yaşanmayacaq, ətrafdan keçənlər də mən düşünmürəm ki, yaşayacaq. Ümumi müzakirəyə qatılmaq istəyirəm. Səhərdən ümumiyyətlə ümumiləşdirib bir hansısa bir iki, son 2-3 sualı ümumiləşdirmək istəyirəm. Ümumiyyətlə həm gənclərimiz arasında, həm də ünsiyyət baxımından. Yəqin bilirsiniz ki, Norveç dünyanın inkişaf etmə səviyyəsinə görə ən yüksək inkişaf etmiş ölkələrindən biridir. Amma statistikaya görə intiharların ən çox baş verdiyi ölkələrdən birincisidir. Demək olmaz ki, orada ünsiyyət zəifdir. Demək olmaz ki, orada insanlar bir-birlərinə ünsiyyət qura bilmir. Ünsiyyət quranda baxır, ünsiyyətin sən hansı tərəflərinə yanaşırsan. Mən xanımın sözlərinə razıyam, çünki bizim gəncliyimizdə, bizim ümumiyyətlə milli mentalitetimizdə istiqanlılıq, ümumiyyətlə ailəyə bağlılıq, dəyərlərə bağlılıq vardır ki, bu da çox gözəl bir şeydir. Yəni, ünsiyyəti quranda ünsiyyətdən əlavə sənin ünsiyyət quracağın şəxs sənə nəsə bir istilik qata biləcəkmi, müsbət bir şey qata biləcəkmi? Bütün bunları da nəzərə almaq lazımdır. Həm də nəzərə almaq lazımdır ki, biz millət olaraq formalaşmış hər bir millətin öz elə belə deyək ki, qəlib olaraq formalaşmış bir tərzi vardır. Digər ölkələrdə gedə bilərik, məsələn, Fransada gedə bilərik, Amerikada görə bilərik. Gənclər orada nisbətən daha açıq, daha rahat fikirlərini bildirə bilirlər. Amma bizim qədər milli dəyərlərinə bağlı deyillər, bizim qədər ailə istiliyi onlarda yoxdur və bugünkü gündə, belə demək olarsa, qərb şərqin mədəniyyətinə, daha doğrusu istiliyinə doğru əyilməkdədir. Çünki orada nisbətən, üzr istəyirəm, bizdə nisbətən istilik, daha doğrusu insanların bir-birinə xoş münasibəti. Belə deyək, bugünkü gündə hörümçək toru adlandırılır da internet şəbəkəsi. Yəni, bunun da gündən-günə inkişafı labiddir. İnformasiya axını dövründədir. Yəni, bir insan gündəlik müəyyən qədər informasiya axını yaşayır və o informasiya axının altında onun özünü idarə eləməsi, o informasiya axını düzgün emal eləyib beyninin süzgəcindən keçirməyi vacibdir. Bütün bunları nəzərə alaraq, yəni hər halda sosial şəbəkə var, televizor var, digər bunlar inkişaf eləyəcək. Amma bununla bərabər biz gündəlik ünsiyyətimizi qorumağı bacarmalıyıq. Gündəlik ünsiyyəti də necə? Yəni, robotlaşmış formada deyil. Sadəcə olaraq, mən gülümsüyüm, qabağımdakinə müsbət enerji ötürüm, elə bir formada deyil. Sadəcə olaraq, düşünməlisən ki, sən o insana qəlbən isti bir münasibətdə, əsas problem məncə ünsiyyət problemi hal-hazır ki, dünyamızda da budur. Çünki sosial şəbəkələr var, olacaq da, yəni bəlkə daha yüksək inkişaf etmiş bir forması olacaq. Amma normal ünsiyyəti, gündəlik ünsiyyəti o qorumaq məncə labiddir. Aha, təşəkkür edirəm. Mən deyərdim ki, qərbə mədəniyyət məhz şərqdən gedib. Və bizdə olan ailə dəyərləri çox yüksəkdir. Heç bir dünyanın heç bir ölkəsində bu qədər ailə dəyərlərinə yüksək qiymət verən xalq, millət, dövlət yoxdur. Çox gözəl bağlarla ailə dəyərləri bizdə çox möhkəmdir. Və mən deyərdim ki, söhbət təbəssüm, mən nəyə görə dedim təbəssüm et? Yəni, bu ürəyindəki sevgini necə bildirə bilərsən? Yəni, qarşındakı insana ürəyindəki sevgini necə bildirə bilərsən? Ən azından bir təbəssümlə bildirə bilərsən ki, mənim sizə simpatiyam var və yaxud da ki, mən sizi çox istəyirəm. Artıq verilişimizin sonlarına gəldik, çatdıq. Eyni zamanda əziz auditoriyaya xoş gəlmişdiniz və bugünkü iştirakınızdan məmnun qaldıq. Çox sağ olun və eyni zamanda bizim dəyərli qonaqlarımız. Bir daha xoş gəlmişdiniz. Əgər sözünüz varsa, buyurun. Sonda. Dəvətiniz üçün çox sağ olun. Ümid edirik ki, gənclərimiz ünsiyyətinin inkişafı üçün daim düzgün yolla hərəkət edəcək. Daha çox yenə kitablara, bədii ədəbiyyata üstünlüyü mən daha önəmli sayıram. Mən də təşəkkür edirəm sizə, məni dəvət elədiyinizə görə çox sağ olun. Üzümü gənclərə tutub deyirəm, sizin hər birinizə gözəl kariyer arzulayıram. Bütün işlərinizdə inkişaf arzulayıram. Ürəyinizdə tutduğunuz bütün arzulara çatmağınızı arzulayıram. Sağ olun. Çox sağ olun. Təşəkkür edirik bir daha. Əziz tamaşaçılarımız, artıq sizə göstərən Gənclər Klubunda bizə ayrılan vaxt bugünlük bu qədər. Gələn verilişdə gözəl mövzularla görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.